Sözümüzün qəhrəmanı Elməddin Yusiflinin bütün gənclər kimi öz dünyası var. Lakin çoxlarından fərqli bir dünyanın sakinidir o. Rənglərin sərhəd tanımadığı, gözəlliklərin işıq saçdığı bir dünyadır bu. Onun fırçasından süzülən əsərlərə tamaşa edən zaman bir daha əmin olursan ki, sənəti ilə mənəvi dünyası harmonik vəhdət təşkil edir. Əsərləriyle kiçik tanışlıqdan sonra yəqin edirsən ki, milli mədəniyyətə, təsviri sənətə məhəbbəti gərgin zəhmətin bəhrəsidir. Təbiəti çox sevirəm. Təbiətdə renklər çox canlıdır. Hər renk var təbiətdə. Ona görə də təbiəti çox sevirəm, severək çəkirəm. Mənzərə şəkillərində gün işığı düşəndə sarı renk istəyirəm düşsün. Ona görə də sarıdan daha çox istifadə edirəm. Həm də canlı renkli isti renk olduğu için özüm de isti renkler hoşum gəlir. Ona görə də sarı renkdən daha çox istifadə edirəm. Elməddin çəkdiyi şəkli bitirdikdən sonra ilk dəfə göstərdiyi adam mənəm. İlk dəfə mənə gətirib göstərir, görün bu şəkil necə alınıbdır. Mən onu necə qiymətləndirəcəm, bu onun üçün çox maraqlıdır və çox fəxr edirəm ki, mən bu uşağın çəkdiyi şəkillər ilk tamaşaçısı olam. Elməddin hər bir əsərin ərtəyə gəlməsi üçün saatlarla, günlərlə çalışır. O renkləri o qədər gözəl duyur ki, çəkdiyi əsərlərdə heyrətli bir renk harmoniyası yaranır. Əsərlərində əsasən mücərrəd, təbiət, məişət, eləcə də vətənpərvərlik mövzularına toxunan gənc rəssam gələcəkdə klassiklərin, satiriklərin yaradıcılığına müraciət etməyi də planlaşdırır. Bir gün məktəbimizdə Elməddinin rəsm əsərlərinin sərgisi təşkil edilmişdi. Orada ümumilli liderimiz Heydər Əliyevin də şəklini, rəsm əsərini işləmişdi. O qədər işıqlı gözlərini təsvir etmişdi. Mənə çox maraq yandı, sual verdim Elməddinə. Dedim, Elməddin, nə gözəl işləmişsiniz ümumilli liderimiz Heydər Əliyevin gözlərini. Çox işıqlı, çox qəşəng, olduğu kimi göstərmişsiniz. Bir neçə saniyə bu uşaq dayandı və mənə baxdı, dedi ki, müəllim, mən Heydər Əliyevin gözlərində bütün Azərbaycanı göstərmişəm. Bax, belə faktlar məndə Elməddinə qarşı həm dostluq əlaqələrimiz möhkəmlənib, onda hal-hazırda çox yaxın dostam onunla, həm də çox mənim istedadlı, fərəh edici bir şagirdimdir. İlk ştriximizi vurmağa başlayanda Elməddindən gördüm ki, o uşaq hətta əziz vərəqi biz əzizdik Elməddindən, qoyurduq təzə vərəqi qabağına, əziz vərəqi ştrixlərini vururduq. Haradakı əzilib, haradakı düzəlib vərəq, onları işləməyə başladım. Sonra nəyəsə görə mən ondan akvarel yox, quaşla işləmək istədim. Biz quaşla işləyəndə gördüm, yox, bu uşaq daha real rənglərə, şəffaf rənglərə üst tutur. Keçdi akvarelə, rəngli boyadı. Gördüm, yox, çox qəşəng yağılmış, rənglər, hər şey gözəl, hər şey yaxşıdır. Gördüm, yox, bu uşağı biraz da artırmaq lazımdır. Biz başladıq yağlı boyayla işləmək. İsti renk qrupu var, soyuq renk qrupu var. İsti renklər sarıdır, qırmızıdır, narıncı renkdir, sonra qəhvəyi rəngi. Bunlar mənim üçün isti renklərdir. Soyuq renklərdə göy, bənövşəyi, yaşıl, qara, bunlar soyuq renkləri. Qara ilə ağda ən açıq, ən tünd renklərdir, bir-birinə uyum sağlayan renklər. Həqiqətən də onun timsalında bir daha əmin olursan ki, təsviri sənət Azərbaycan mədəniyyətinin tərkib hissəsidir. Bu sənət nümunələri nəsillərdən nəsillərə keçərək xalqın genetik yaddaşına çevrilir. Axı sənət ustaları öz istedadları ilə incəsənətdə xüsusi yer tuturlar. Odur ki, bu incə qəlbli, yaradıcı ruhlu insanlara xüsusi qayğı və hörmətlə yanaşılmalıdır. Onların qarşılaşdığı əngəllər vaxtında aradan qaldırılmalıdır. Bizim çox gözəl bir əsərimiz var, tariximizə, mədəniyyətimizə aid olan bir əsərdir. Biz o əsəri işləyəndə, biz orada Qarabağımızı, Şuşamızı nəzərdə tutmuşduq. Və çox axtarışdan sonra Xan Şuşunskinin şəklini tapdıq.
Üzeyir Hacıbəyevin Natəvan xanımın şəklini tapdıq və biz o əsərdə üstünlüyü Xarı Bülbül filmə vermək istədik. Çox axtarışlar elədik, kitablara baxdıq, internetdə səhifələr açdıq, saytlara baxdıq. Sonda gözlənilməyən bir kitabdan tapdıq Xarı Bülbülünü. İlk dəfə Elməsin o şəkli görəndə vədə ki, mənim bu necə qeyri-adi bir güldür. Biz o əsəri çəkib qutarmaz, o gülü bəlkə bir ilə yaxın axtardıq. Onun rənglərini, tonlarını, gülün ümumi xüsusiyyətini tutmaq üçün ki, yəni əsərimiz tamam bütövlənsin deyə. Ən çox sevdiyim əsər Tarçınması Qala əsəridir. Çünki o əsərdə tarixi, milli dəyərlərimiz var. Orada milli dəyərlərimizi əks etdirməyə çalışdım və keçmişdəki dəyərləri unutmayaq deyənə belə bir əsər yaratdım. O qədər qapanıb ki, bu rəssamlıq işinə. Artıq onun işləri də, rəsm işləri hamısı məktəbimizdədir. Onu qutarır, o işini işləyir. Bütün dərslərin hamısında, yəni rəsm işi ilə məşğul olur. Bir dəfə gördüm ki, o qaranlıqda dəniz işləyir. Qaranlıq ulduzları çəkir, dənizin içərisində ulduzlar çəkir. Elə bir rəsm əsəri də var hal-hazırda bizdədir, həmin iş idi. Və yenə Elmədindən soruşdum, dedim, müəllim, mən qaranlığı çox sevirəm. Qaranlıqda ulduzları hətta çox sevirəm. Dalıram, xəyallara dalıram. Sanki deyir, o ağacların xışıltısını, yazın o gəlişində qaranlığı daha çox sevirəm. Meylim deyir, qaranlıqda o dənizi vəsf etməkdir. O işıqlananda bir də deyir ki, səhər-səhər işıqlananda günəş qürub edir. Yəni dağların qoynundan çıxır. Deyir, bax bu şeyləri mən çox sevirəm. Mən ona sual verdim, nəyə görə qaranlıqda o dənizi çəkirsən? Deyir, dəniz sanki bütün dərdlərini unudur qaranlıqda. Elmədinlə bağlı planlarım çox böyükdür, həddindən artıq. İstəyər sığmayan planlarım var. İstəyirəm o böyük rəssam olsun. Bu qabiliyyətini mən istəyirəm ömrümün axırına qədər nə qədər onun kömək var, hamısını eləyəcəm. Onunla bir yerdən nə qədər çətinliklərə də baxmayaraq hamısının qarşısından alacam və onu böyük rəssam edəcəm. Biz də öz növbəmizdə gənc rəssama işlərində uğurlar arzu edirik. Arzu edirik ki, əldə etdiyi nailiyyətlərlə kifayətlənməyib, Azərbaycan mədəniyyətini, incəsənətini dünyada tanıtmaq istiqamətində daha böyük uğurlara imza atsın.